Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Milli Az bildirir ki, Milli Məclisin deputatı, tanınmış yazıcısı Aqil Abbas Ahar Aza müsahibəsində maraqlı məqamları açıb. O Ağdam işğaldan azad edildikdən sonra orada toy məclisi keçirdiyini bildirib. Demişdiniz ki, Ağdamda İradə Tuncayla yenidən toy edəcəksiniz. Necə oldu? İradə xanım yenidən evləndi mi sizinlə? Sualına millət vəkili belə cavab verib. Əlbəttə, demişdim, elədim də. 40 illiyimizi Ağdamda məscidin yanında 50-60 nəfərdən ibarət toy şənliyi etdik. Amma içkisiz. Toyda iştirak edənlər orada xidmət edən polis və hərbiçilərimiz idi. İçmək olmazdı. Amma yemək yaxşıydı. Hələ postlara da payladıq. Bircə dedim, qabları qaytarın. Onlar dövlətindir. Aqil Abbas qeyd edib ki, xanımı ilə razılaşıb və köçüb Ağdamda yaşamaq üçün dövlətdən ev istəyəcək.